Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram, xoş gördük. Necəsiz? Ümidvaram ki, yaxşısız. Ümidvaram ki, hər şey gözəldir. İmtihan verən müəllimlərin hər birini təbrik edirəm. 100 bal toplayan müəllimləri, nisbətən az toplayan müəllimləri, fərqi yoxdur. Hər biri sizin uğurunuzdur. Buna görə pis olmayın. Ümumi olaraq nəticələr aşağıdır. Sualların biraz çətinlik səviyyəsi çox olubdur. Suallar uzun olub və s. Yəni buna görə pis olmayın. İnşallah ki, vakansiya çox olar. İnşallah ki, daha çox vakansiyalar çıxar və hər kəs yerləşər. Ümid edirəm buna. Bugünlər sizdən düşmüş suallara baxacağım müəllimlər. Elə məhz indi müdavimlərdən aldığım məlumata görə olan sualları sizə izah edəcəm. Müdavimlərimiz çox gözəl nəticələr göstəribdi. Yəni demək olar ki, çox az bir müddətdə hazırlaşan müdavimlərimiz belə həqiqətən sualları düzgün formada yazıbdı. Hətta belə deyək də ödənişsiz bizim köməklik məqsədini açdığımız qrupda kömək etdiyimiz müdavimlər bizim sayəmizdə 18, 17, 15, 16 bal toplayıbdı. Həqiqətən bu sevindirici bir haldır. İndiki suallara baxaraq 17-18 nəticə çox gözəldir və öz müdavimlərimiz də 17, 16, 15, 18 həqiqətən gözəl nəticələrdir və bu bizi çox sevindirir. Hər birinizə yenə də deyirəm, uğurlar arzuluyuram. Bugün gün ortadan sonra imtihanı olanlar, sabah, ondan sonraki gündə imtihan olan müəllimlərə hər birinə uğurlar arzuluyuram. Müəllimlər, izaha keçməmişdən qabaq kanala mütləq abunə olun. Çünki kanalda düşmüş bütün sualların izahları veriləcək və MİQ-dən sonra artıq müsahibə mərhələsi üçün bizim video izahlarımız olacaq. Həm sertifikasiya, həm MİQ mərhələsi üçün müsahibə sualları olacaq. Ona görə kanala abunə olmağı, bəyənməyi, rəy yazmağı unutmayın. Hər birinizə çox təşəkkür edirəm izlədiyiniz üçün. Başlayaq. Bugün ibtidai sinif müəllimlərinə düşən suallar belə olubdur. Yəni ola bilər ki, hərf səhvləri olsun. Çünki müəllim səsdə deyib, mən tez-tez yazmışam. Qulkum sualı belə olub ki, müəllim ağıllı saat düzəltməyi şagirdə tapşırır. Nəyə görə belə düzəldərdiniz, nə üçün və s. Sualı verir və burada hansı iş üsulundan istifadə olunmalıdır ki, yaradıcı təfəkkürü yaransın. Yəni, sual təxmini belə olubdur. Sual belədir ki, müəllim ağıllı saat düzəltməyə şagirdə tapşırır. Şagirdə yaradıcı təfəkkür formalaşdırılmalıdır və şagirdə sual verir. Nə üçün, nəyə görə sən bu demək üsul, daha doğrusu bundan istifadə edərdim. Bu hansı üsuldur? Əlbəttə ki 4M1KH olacaq. Çünki biz demişdik nə üçün, nəyə görə sualları, niyə sualları vardı ki? İndi sual ola bilər tam deyil, amma yəni qismən belədir ki, yəni sual çatdırıldığına görə, çünki çıxan müdavimin tam yadında qalmaya bilər. Yəni sual bu tipli olubdur və bu niyə, nəyə görə, nə üçün sualları hansı ki, bizdə 4M1KH-a aid idi. Ona görə cavab olacaq 4M1KH. Sonra bir sual düşüb ki, müəllim Cəlil Məmmədquluzadənin iki əsərini şagirdlərə verir və bunları oxşar və fərqlərini seçməyi tapşırır. Əslində, müəllim tam çatdıra bilmədi. Dedi ki, müəllimə orada elə bir sonda söz işlənmişdi ki, yəni bilinirdi ki, dəyərləndirmədir. Yəqin ola bilər ki, oxşar və fərqli cəhətləri seçib fikrini bildirdi yazılıbdı. Çünki yəni izah etdiyi qədəri ilə mən sizə deyirəm. Burada dəyərləndirmək mərhələsi götürülübdü. Düzdür, burada bu məsələ dəyərləndirmək deyil. Amma deyir müəllimə sonunda elə bir şey yazılmışdı ki, sual deyirdi ki, dəyərləndirmədi və dəyərləndirmə götürdüm və axıra qədər də dayandım deyir, dəyərləndirmə mərhələsi çıxdı. İndi müəllimin dediyini deyirik. Ola bilər ki, müəllimin tam yadında qalmayıbdı. Sonra müəllimlər, belə bir sual var idi. Bir şagirdin kitabı itir və digər şagird bilmədən bu kitabı sumkasına qoyur və kitabı çıxarmır ki, səhv başa düşülər. Müəllim burada hansı işi görsə əlaqə pozulmaz, yəni düzgün olar. Əslində, variantlar tam yadında qalmayıb. Təbii ki, müəllim burada şagirdi utandırmamalıdır, bilirsə düzgün mühit qurmalıdır. Müəllim şagirdlə empatiya da qura bilər, digər şagirdlə aralarında konflikt yaranmasın deyə çalışmalıdır. İndi suallar nə düşüb bilmirik, amma ən uyğun variantlardan biri müsbətə doğru cavab götürməliyik. Məsələn, müəllim çalışmalıdır ki, şagirdlər arasında konflikt yaranmasın, şagirdlər arasında söz söhbət yaranmasın. Ola bilər ki, məsəl üçün, müəllim şagirdə kömək edə bilər, məsəl üçün, kitabı elə edə bilər ki, kitab tapıla bilər, sonra şagirdlə söhbət apara bilər ki, görə həqiqətən şagird özü götürür, yoxsa bilmədən olubdur və sonradan bunu, belə deyək də, şagirdə düz hərəkət olmadığını bildirə bilər və çalışmaq lazımdır ki, bizə aid olmayan əşyaları sumkamıza qoymayaq və s. kimi danışıqlar apara bilər. İndi orada nə variant verilib bilmirik, amma ən uyğun variant mütləq ki, var.
Sonra bir sualımız da tam yadında qalıb müəllimənin, indi izah edirəm. Müəllim BSG keçirir və şagird yaza bilmir. Müəllimin şagirdə verəcəyi hansı məsləhət yanlışdır? Birinci deyir ki, böyük summativ böyük siniflərdən kömək almaq lazımdır. İkinci variantda deyib ki, öz yoldaşlarla müzakirə aparmağı. C-də deyir sən özün etməlisən, yoxsa bunu heç kim edə bilməz. D-də dedi ki, deyib ki, biraz da çalışsan üzərində səndə yaxşı alınar. İndi qısa-qısa yazmışam ki, ən azından izah edə bilim. Burada C bəndə götürülübdü. C bəndə olacaq. Nə üçün? Deyir ki, sən özün etməlisən. Sən etməsən heç kim edə bilməyəcək. Yəni ancaq sən özün etməlisən. Axı biz demişik scaffolding, şagirdin çətinlik çəkdiyi bölgə, scaffolding. Vygotskidə belə bir fikir var idi ki, şagird nə etməlidir? Şagirdə yol göstərmək lazımdır, kömək etmək lazımdır, yiz var idi. Yaxın inkişaf zonası. Yəni şagirdi ora aparmaq lazım idi. Ona görə də burada cavab olacaq C bəndi. Sonra bir də belə bir sual düşüb ki, mətndə sənə ən maraqlı gələn hissə nə idi? Aha, nə idi var? Burada mətndə sənə ən maraqlı gələn hissəni seç desəydi, biz təhlil götürərdik. Amma nə idi deyirsə, artıq şagirdə sual verir ki, şagirdə deyir ki, oxuduğun mətndə sənə maraqlı gələn hissə nə idi? Yəni fikrini əsaslandır, fikrini bildir. Artıq dəyərləndirmək mərhələsi olacaq. Dəyərləndirmək və götürülüb məntiqi təfəkkür. Məntiqi təfəkkür. Mən bunu telefonda yazmışam, şu PDF-ə vaxt sərf eləmək istəmədim ki, günorta kim imtahana girəcəksə baxa bilsin, sabahları imtahan olanlar baxsın. Demək, nə idi deyirsə artıq son, biziz necədir? Yüksək təfəkkürü götürürük. Bəli, ən maraqlı sözü təhlildir, amma ondan sonra nə gəlir? Ondan sonra gəlir hissə nə idi? Artıq nə idi deyirsə, artıq demək fikrini bildirəcək, şagird münasibətini bildirəcək, fikrini əsaslandıracaq. Bu da olacaq nə? Dəyərləndirmək və məntiqi təfəkkür. Burada idraki sahəyə və təfəkkürü soruşubdur. Ona görə də dəyərləndirmək və məntiqi təfəkkür olacaq. Və müəllimlər, dünənləri də belə bir sual düşübdü, sonradan yadımıza düşdü. Deyir ki, müəllim qrup işi təşkil edir. Müşahidə edir ki, qrupda bilməyən şagird digər şagirddən soruşmağa utanır. Müəllim təşəbbüsü ələ alır, şagirdlərə bilmədiklərini yoldaşlarından soruşmaqda utanmamağı, digər şagirdlərin isə bilməyən köməyə ehtiyac olan yoldaşına kömək etməsini deyir. Bu haqda söhbət aparır. Bildirir ki, bilmədiyiniz sual verməyə utanmayın və hər zaman bir-birinizi başa düşüb kömək edin. Burada müəllim şagirdə nəyi formalaşdırır? Əlbəttə ki, müəllim şagirdlərdə səhvlərdən öyrənməsini, bilməyən utanıb çəkinməməsindən əlavə olaraq şagirdlərdə empatiya hissi yaradır. Müəllim nə edir? Şagirddə empatiya və şagirdlərin öyrənmələrini təmin edir. Yəni deyir ki, bilməmək ayıb deyil. Sadəcə öyrənmək lazımdır. Öyrənib üzərində işləmək lazımdır. Və burada şagirdlərdə həm empatiya, həm də səhvlərdən öyrənməsini təmin edir və digər şagirdlərlə öyrənmək, əməkdaşlıq prosesini yaradır. İndi doğru cavab belə olubdu. Bir neçə variant verilib, ən uyğun cavab bu olubdur. Və bu sualda həqiqətən çox gözəl sualdır. Əslində çətin deyil. Uzun olsa da çətin deyil. Çox qəşəng sualdır və həqiqətən də mən bu sualı çox bəyəndim. Ona görə də yəni belə testlər düşür. Yəni çox həyəcanlandırmayın özünüzü. Yəni kurikulumu başa düşmüsünüzsə, oxumusunuzsa, dərk etmisinizsə yaza biləcəksiniz. Bu qədər müəllimlər, qısa sualları paylaşmaq istədim ki, siz də maariflənə biləsiniz. Kanalımıza abunə olmağı, bəyənməyi, digər yoldaşlarınızla paylaşmağı unutmayın. Hər birinizə uğurlar arzulayıram.